Yayda sərinləmək və günəş vannası qəbul etmək üçün əksəriyyətimiz dənizə üz tuturuq. Ancaq vaxt səbəbindən çimərliyə gedə bilməyənlər də var. Olarsa, dərilərinin rəngini tündləşdirmək məqsədi ilə təbii qaralma effekti verən solari xidmətlərindən yararlanmağa çalışırlar. Solari günəş işıqlarına məruz qalmaqdan xüsusi mərkəzlərdə 3 formalı kabinlərdə lampalar vasitəsilə qaralmaqda. Bəziləri təhlükəli hesab etsə də, qiymət baxımından münasib olduğundan bu üsula müraciət edənlərin sayı çoxdur. Mütəxəssislər isə deyir ki, hər kəs solaridən istifadə edə bilməz. İlk növbədə dermatoloji bir prosedur olduğu üçün solari, dəri qaralması. Xanımlarımız və bəylərimiz dermatoloqlara müraciət etməlidirlər. Bədənlərində olan xəstəliklərlə bağlı məlumatlanmalıdırlar. Onlarda onkoloji problemlər varmı və yaxud da dərində dəri xərçəngi olan patientlər var ki, bundan xəbərdar deyillər. Bunu bilərək yaxınlaşsalar daha yaxşı olar. Çünki solari D vitamini sintezini artırır və bədəndə olan dəridə olan melanini sintez edir. Bu da rəng pigmentinin artmasıdır. Məlumatsız, bilgisiz solari qəbul etmək dəridə müxtəlif dərəcəli yanıqlara səbəb ola bilər. Eyni zamanda dənizdə günəşlənən şəxsin həmin ərəfədə solariyə müraciət etməsi yol verilməzdir. Doğru prosedur lazım olan qaydada davam etsə, aralıqları ən azı 48 saat olmalıdır. Günəşlərə gələnlər də olur, sadəcə bu bədən tiplərinə görə dəyişir. İlk növbədə bilməlidir onlar yağlı, quru, hansı cild tiplərinə sahibdirlər. Və istifadə edəcəkləri solari prosedurundan öncə onlar eynək taxmalıdırlar. Çünki gözdə olan katarakta, gözün üst qişasını yandırma kimi bir hallarla qarşılaşa bilərlər. Bir insan istifadə edəcəyi dəri tonunu seçəcək özündən asılı olan bir şeydir. Birinci tip dərimi istəyir və yaxud da beşinci tip dərimi istəyir, bu qaralmasına görə dəyişir. Ola bilər 2 gün aralıqlarla yaxınlaşsa, 4 ton dəri tündləşməli olsa, o kifayətlənə bilir. Solari cihazlarında olan şualar insan sağlamlığına uyğun şəkildə filtr edilir, dəri tipinə görə nizamlanır. Günəşin zərərli şualarına məruz qalmadan qaralmaq istəyən insanlar üçün bu alternativ üsuldur. Dermatoloq Ramil Qocayev deyir ki, solari xidmətindən bəzən müalicə məqsədi ilə də istifadə olunur, lakin dermatologiya bunu qəbul etmir. Solari özü əslində işıq şualarının 280-320 nanometrdə bölünən bir günəş şüasına bənzər effekt yaradan ultrabənövşəyi şualar da olduğu olan bir işıq selidir. Və bu işıq seli aydın məsələdir ki, dəridə müxtəlif törəmələrin aktivləşməsinə, melanomanın yaranmasına, müxtəlif onkoloji xəstəliklərin daha da fəsad verməsinə gətirib çıxarda bilər. Bizim bildiyimiz günəş şualarının təsirindən yarana biləcək ən ağır onkoloji xəstəliklərdən biri olan melanoma solarinin təsirinə də məruz qaldıqda müxtəlif dərəcəli deməli xəstəliklər yarada bilər. Hazırda qadınlar arasında lazer epilyasiyası da geniş yayılıb. Mütəxəssislər bu prosedurdan sonra solari qəbul etməyə məsləhət görmürlər. Dərisində tatu, qalıcı makiyaj, piercing olan xanımlar da bu xidmətdən istifadə etməməlidirlər. Linza istifadə edən insanlar isə onları mütləq çıxarmalıdırlar. Qiymətlər isə təklif olunan paketlərə görə 50 manatdan başlayır. Günlar İlqar qızı Emin Tağıyev, Təli Səhər.